Növbədən kənar prezident seçkiləri Azərbaycanın həyatında tarixi cəhətdən çox mühüm bir məqamda, mühüm bir zamanda keçirilir. Çünki Azərbaycan dövləti öz ərazisinin bütün hissələrində suverenliyini bərpa etmişdir və mən deyərdim ki, bu seçkilərin özəlliyi ondan ibarətdir ki, bütün Azərbaycan ərazisində Azərbaycan bayrağı altında keçiriləcəkdir. Bu da bizim üçün həm qürur vericidir, həm çox önəmlidir, həm çox mühümdür. Biz demokratik və azad ölkənin artıq yetişmiş, oturuşmuş, bütün sistemləri, siyasi sistemi layınıqlı hala gəlmiş ölkənin azad demokratik seçkilərini müşahidə edirik. Bu da bir üçüncü məqamdır. Və bu prosesdən sonra seçkilər prosesinin özü həm demokratiyanın təntənəsi, həmçinin də seçkilərdən sonra daha geniş, daha hər tərəfli Azərbaycan dövlətinin inkişafı naminə biz addımlarını şahid olacaq. Bu isə həm gözlənti baxımından, həm də bizim bayaq dediyimiz sistemlərin fəaliyyət göstərməsi baxımından hər birimizdə böyük ümidlər yaradır və inanırıq ki, bu seçkilərdən həm bir demokratiya təntənəsi, həm qalib dövlətin, qalib xalqın bütün dünyaya necə bir dövlət qurduğunun bir təntənəsi, həmçinin də bizim sonraki inkişafımızın mənbəyi və əsası olacaqdır.